Kərimoğlu. Vaxtilə Qarabağ Əlillər Cəmiyyətinin mətbuat xidməti olub, Əlillər qəzetinin baş redaktorunun müavin olmuşam. Baş redaktorumuz Müştəba İsmailoğlu vəfat edib. Ona görə də dünənləri Fransada güllələnən Rahim Namazovla bağlı, onun Əlillər qəzetində jurnalist kimi çalışması ilə bağlı açıqlama verməyə məcbur oldum. Əslində Rahim Namazov heç vaxt Əlillər qəzetində müxbir olmayıb. Ümumiyyətlə, o jurnalist kimi fəaliyyət göstərmir. Sadəcə baş redaktorun tapşırığı ilə qəzeti hər həftə nəşr olunan nüsxələrini o zamanki Qarabağ Əlillər Cəmiyyətinin Bakı şəhər üzrə rayon, şöbə və digər abunəçilərinə çatdırıb, pulunu da yığıb gətirirdi redaksiyaya. Başqa bir işi olmayıb. 2001-ci ildə Qarabağ Əlillər Cəmiyyəti azlıq aksiyası zamanı yaranmış qarışıqlıqda küçədə etirazçılara qoşulub, müxtəlif şüarlar səsləndirib. Bu da videolarda var. Buna görə də onu həbs elədilər. Bu heç vaxt elə bilən ki, qazi kimi də qazilər müharibə əlində olmayıbdır, qazilər kimi də o hərəkətdə olmayıbdır. Sadəcə olaraq indi gəncdir də, belə də emosional gənc idi. Gəlib qoşulub, deyilir, indi qəzet gətirəndə, qəzet aparanda o da gəlib gedirdi də ora cəmiyyətə. Onda o proseslərə qoşuldu və ona görə də onun videoda olduğuna görə onu həbs elədilər. Şəkli düşmüşdü videoda, yəni əvvəlində fotolarda var idi. Ona görə də vaxt həbs elədilər. Sonra rəhmətli Heydar Əliyev onu əhv elədi və digər əlillərlə birlikdə, digər əlillər də əhv elədilər. Elə həmən ərəfədə Əlillər qəzeti də nəşrini dayandırdı. Sonra da ondan elə bir fəaliyyətimiz olmadı. İndi araqlara bir dəfə nəsə istəyirdi, zəng elədi, o vaxtı 2003-də, neçənci illərdə bilmirəm. Ondan sonra da xəbərim olmuyordu. Elə, sonra yoxa çıxdı, sonra bir də gördüm ki, internetdə zadda yazır, pozur və vətbuatda onunla bağlı açıqlamalar getdi ki, orada xaricdə yaşayır. Ondan başqa ayrı bir məlumatım olmuyordu. Belə bir cavan oğlan idi. Biraz istəyirdik ki, nəsə emosionallığı da var idi belə. Yəni, onda da baş redaktor tapmışdı, baş redaktor işə götürmüşdü deyəni. Mənim o necə gəldi, nətər gəldi işə, xəbərim yoxdur ondan. Sonra da qəzet dayandı, ondan sonra da fəaliyyəti dayandı da qəzet ümumiyyətcə, o da yoxa çıxdı. Yəni, bizdə o hesaba jurnalist olmuyubdur, yazı yazsın, araşdırma yazsın, belə şeylər olmuyub. Bugün indi baxıram, bütün dünya yazır jurnalist. Bəlkə də sonra gedib harada işləyirdi, amma bizlə bağlı onun heç bir jurnal fəaliyyəti olmuyordu. Allah yoldaşlarına rəhmət eləsin, özlərinə də şəfa versin, insan da. Bu qədər.